Salam mənim YouTube kanalım izləyiciləri. Bu dəfə özüm çəkirəm. Yəni operator yox. Sizlərə Mərdəkanda 4 sotun içərisində 7 otaq yox, 4 otaq ev təqdim edirəm. Çox gözəl dizaynerlə bu həyət evi yığılıb. Mərdəkanda yaxşı bir yerdədir. Hovuzu bir sözlə çox gözəldir. Sizə təqdim edirəm. Bir siz baxın. Çox bəyənəcəksiniz. Qiymətin bəri başdan deyirəm, qiyməti 240 min manat. Bu, yeni il kampaniyasıdır. Məncə dəyər, 240 min manata dəyər. Gördüyünüz kimi burada hovuzu var. İndi mən sizə bir təqdim edirəm, baxın. Həyatın gözəlliyini görürmüş. Çox xudmani. Bax, burada sanuzeli var. Yəni çöl sanuzeli. Gördüyünüz kimi dekorativ ağaçlar. Daşıma hovuzu. 240 min manata bunu yəni yaratmaq çox çətindir. Nəsə deyim. Şimdi daxil olaq içərisinə də bir baxın. Değerli izləyicilər, bax bura oldu. Burada gəldim güzgüsü. Gördüyünüz kimi burada zal. Baxın, çox gözəl. Zalı çox genişdir, həqiqətən çox genişdir zal. Lüstru. Bir sözlə çox yaxşı. Buradan çöl mənzərəsi. Dəyərli izləyicilər, bu evdə bölgülər çox gözəl bölünüb. Mən sizə bir göstərirəm. Buradan girdin. Dəyərli izləyicilər, demək holdan girdin 3 dənə yataq otağı, bir dənə də sanuzel. Mən sizə yataq otağını göstərim. Bax, gördüyünüz kimi geniş, özünə uyğun geniş bir yataq otağı var. Burada otağın içində qardırofu var. Burada demək sanuzeli. Bir sözlə çox zövqlə, qəşəng bölgülər bölünüb. Burada da bir sanuzeli var. Göstərirəm sanuzeli. Burada bir otağı. Bu deskidir. 3 dənə yataq otağı, bir dənə də sanuzeldir, dəyərli izləyicilər. Gördüyünüz kimi keçək. Bu da bizim Elçin müəllimimizdir. Elçin müəllim dizaynerdir, yəni bağ evlərin qənimidir. Çox gözəl. Bax, tanış olun. Bax, bu adamın sifətin yadınızdan çıxartmayın. Keçirik. Bax, bu xunasıdır. Xuna istif oldu. Gördüyünüz kimi. Çox gözəl, bahalı material təmir olunmuş bir evdir. Buradan görsün mənzərəsi. Dəyərli izləyicilər, terası birbaşa xunadan çıxır. Burada gözəl istif olur. Birbaşa teras. Burada da manqalı. Görürsünüz kimi istif ol. Birbaşa buradan da hovuza çıxışı var. Bir sözlə 240 min manata bu dəyər, həqiqətən dəyər. 4 sotun içində torpağında kupsası var, evində kupsası var. Mən sizə çəkdim, göstərdim. YouTube kanalımızı izləməyə davam edin ki, belə gözəl bağ evləri mən sizə təqdim edim. Dəyərli izləyicilər, bizdə hər qiymətə bağ evi var. Yəni, yazırsınız ki, bizə ucuz evlər, hər evin öz qiyməti var. Kimlər bağ evi almaq istəyirsə, bizimlə əlaqə saxlasın. Evi məmləkə izləməyi unutmayın. YouTube kanalımızı izləyiciləri. Sağ olun.